Yəni dövlət hökumət başları səviyyəsində imzalar atılıb, kapitulyasiya elan edilib. Ermənilərə hal-hazırda Qarabağ ərazisində yaşayan ermənilərə Azərbaycan cəmiyyətinə inteqrasiya olmaq üçün, bunu anlamaq üçün, qavramaq üçün vaxt verilib, bir proses gedir. Həmçinin Ermənistan dövlətinə də müəyyən mənada bəzi şeyləri, daşları yerinə oturdurmaları üçün Azərbaycan şərait yaradıb. Buna baxmayaraq ermənilər o iddialarından əl çəkmirlər. Təsəvvür edin, uzun müddətdə bu müzakirə olunur. Ermənistanda o faşistlərə qulluq etmiş o Nijdenin heykəlini qoymuşdular, Nijdenin. İndi həmən o Nijdenin heykəlini gətirib bizim Azərbaycan ərazisində sülh məramlarının nəzarətində olan yerlərində qoyublar və buna Rusiya tərəfi susur. Vətən müharibəsindən sonrakı dövrdə Qaragin'in heykəlinin Xocavənddə ucaldılması təhrikçi və təxribatçı addımdır. Politolog İlyas Hüseynov hesab edir ki, Ermənistanda revanşist fikirlər yenidən baş qaldırır. Millətçilik, din, dövlət üzərindən çalarlar qataraq yeni siyasət yürütməyə çalışırlar. Onlar bununla nəyəsə nail ola biləcəklərini düşünürlər, amma sadəcə düşünürlər. Bu cür təxribatçı addımlar atmaqla Ermənistan tərəfi Azərbaycana qarşı növbəti təxribatçı addımlarını atır və bununla da Azərbaycanın səbrini yoxlayır, müəyyən nəbz yoxlaması həyata keçirilir. Lakin bütün bunlar öz nəticəsini verməyəcək. Azərbaycan tərəfi diplomatik, siyasi yollarla öz niyyətinə çatmaqda maraqlıdır. Bütün bunlar onu deməyə əsas verir ki, Ermənistanda faşist əhval ruhiyyəsi yenidən baş qaldırır. Hansı ki, bu Rusiyanın da maraqlarına xidmət etmir. Bütün dünyada, eləcə də Rusiyada çekakronizm, eləcə də faşizm ideologiyası, onların generalları, onların simvolikalarının geniş yayılması ilə bağlı geniş mübarizə aparılır. Eyni zamanda da çekakronizmin əsas hədəfləri kimi türklər, bolşeviklər və onların agentləri hesab olunur. Buna görə də Rusiya tərəfi bu məsələ ilə bağlı kəskin fikir bildirməlidir. Politolog həmçinin əlavə etdi ki, faşizmlə mübarizə aparan bütün tərəflərə bu məsələ çatdırılmalıdır. Çünki 21-ci əsrdə bu kimi əməllərə yol vermək olmaz. Kamal Hüseynlə Sanağa Dadaşov Space xəbər. Ümumiyyətlə, Qaragin Nijdinin simvolu ermənilər üçün faşizm filan asosiasiyası deyil. Yəni, onlar Nijdəyə anti-Rusiya nöqteyi nəzərindən önəm verirlər və onun heykəli, onun ümumiyyətlə şəxsiyyəti, yəni ermənilərin milli kimlikləri, yəni təmin olunmaqla qərbə inteqrasiyası mənasını verir. Və bu heykəl özü də ki, hal-hazırda Rusiya sülh məramlarının nəzarətində olan ərazilərdən birində ucaldılırsa, bu əslində Azərbaycana meydan oxumaq deyil, bu Rusiyaya meydan oxumaqdır. Bu konkret Rusiyaya, yəni çox təhqiramiz bir nələrisə göstərməkdir. Və bütün bunlara rəğmən Rusiya hələ də ermənilərə hamili edir. Yəni ermənilərin qara qaşına, qara gözünə görə yox, regionda mövcudluğunu qoruyub saxlamaq üçün.